Andrei 34 yıl sonra ailesiyle üz üze geldi. Mama is mama. Neredesin ya? Özün özü təksi beləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoş gələm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmıram. Səni axtarramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi Hüseyin qardaş. Yox da bu alınmazı. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürsəm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda. Andrei 34 yıl sonra ailesiyle üz üze geldi. Mama is mama. Neredesin ya? Özün özü təksi beləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoş gələm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmıram. Səni axtarramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi Hüseyin qardaş. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürsəm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda. Andrei 34 yıl sonra ailesiyle üz üze geldi. Mama is mama. Neredesin ya? Özün özü təksi beləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoş gələm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmıram. Səni axtarramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi Hüseyin qardaş. Bu alınmazı. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürsəm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda. Andrei 34 yıl sonra ailesiyle üz üze geldi. Mama is mama. Neredesin ya? Özün özü təksi beləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoş gələm xanım. Onun qədrini bilmək
Hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmıram. Səni axtarramın hər kəsi gözyaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi, Hüseyin qardaş. Mustafa alınmaz. Təbrizlə bağlı gələn o xəbər. Dinəm, uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda. Andrey 34 il sonra ailəsiylə üz-üzə gəldi. Mama, is mama. Nəticəsi niyə? Özün özü təqsib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoş gələm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmıram. Səni axtarramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi, Hüseyin qardaş. Mustafa alınmaz. Təbrizlə bağlı gələn o xəbər. Dinəm, uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda. Andrey 34 il sonra ailəsiylə üz-üzə gəldi. Mama, is mama. Nəticəsi niyə? Özün özü təqsib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoş gələm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmıram. Səni axtarramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi, Hüseyin qardaş. Mustafa alınmaz. Təbrizlə bağlı gələn o xəbər. Dinəm, uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda. Andrey 34 il sonra ailəsiylə üz-üzə gəldi. Mama, is mama. Nəticəsi niyə? Özün özü təqsib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoş gələm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmıram. Səni axtarramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün
işten geldim ki bana kağız gelir. O başkasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi Hüseyin qardaş. Mustafa alınmazı. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtaranda. Andrey 34 il sonra ailesiyle üz-üzə geldi. Mama is mama. Nəcisən? Özün özü təkzib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı Xoşqədəm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmaq. Səni axtarıramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi Hüseyin qardaş. Mustafa alınmazı. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtaranda. Andrey 34 il sonra ailesiyle üz-üzə geldi. Mama is mama. Nəcisən? Özün özü təkzib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı Xoşqədəm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmaq. Səni axtarıramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi Hüseyin qardaş. Mustafa alınmazı. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtaranda. Andrey 34 il sonra ailesiyle üz-üzə geldi. Mama is mama. Nəcisən? Özün özü təkzib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı Xoşqədəm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmaq. Səni axtarıramın hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi Hüseyin qardaş. Mustafa alınmazı. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtaranda.
Andrei 34 yıl sonra ailesiyle üz üze geldi. Mama is mama. Nəticəsində. Özün özü təksib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoşqədəm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmaram. Səni axtarramın, hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi, Hüseyin qardaş. Yoxda bu alınmazı. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda. Andrei 34 yıl sonra ailesiyle üz üze geldi. Mama is mama. Nəticəsində. Özün özü təksib eləyirsən. Qanları donduran o anlar. Bu həqiqətən böyük bir faciədir. İki qardaşı itkin düşən bacı. Ağlayırdı, xoşqədəm xanım. Onun qədrini bilmək hər adamın işi deyil. Zəhranın qarşısına kim çıxdı? Mən onda şok vəziyyətini aldım. Mən indi bu bacılarda heç bir təqsir görmürəm. 32 illik həsrət. Öləndə gözü qapıda qalmaram. Səni axtarramın, hər kəsi göz yaşına boğacaq araşdırması. Hədə qorxu gəliblər. Bu dəqiqə öz adım da yadından çıxır. Ata 27 il sonra qızının axtarışına çıxdı. Bir gün işdən gəldim ki, bana kağız gəlir. O, başqasına evlatlığa verilib. Və kiminlə qarşılaşdı? Rəngi dəyişdi, Hüseyin qardaş. Təbrizlə bağlı gələn o xəbər. Dinəm uşaqlar gətirib öldürdüm. Hər kəsi göz yaşına boğdu. Bütün bunlar 11 dekabr saat 22-də Sən Axtarranda.